Vətəndaş, vətəndaş, niyə maska taxmamısan? Haydi, ona bax. Rəs, qonşum deyir, biraz problem var, rəs. Sağ ol, ayaq, sənə 100 manat yazmış deyə canım, saz qalan. Elə çamış əli gətirsin işqalın, hə? Hə, sənin qarantindir, nə vaxtdan işləmirəm Allah, buna bax. Cihlərim boşdur, o canım çıxar, bax. Heç nə yox. Valla işləmirəm Allah, buna bax. Hə, getdik, gəl, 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 gə